Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz ve mühterem Müslümanlar ve bizi izleyenler. Bu günləri görüşümüz sizinle tarixi, qədim abidələrdən olan və Osmanlı və İslam mədəniyyətinə qayıdan bir məscid barədə olacaq, Süleymaniyyə məscidi. Və həqiqətən də bu məscid, hansı ki az öncə daha geniş ətraflı məlumat verəcək, çox möhtəşəm, qədim və füsunkar bir məsciddir və həmçində sənət əsəridir. Əsas odur ki, İslamın və müsəlmanların izzətinə dəlalət edən bir əsərdir. Və tarixin keçmişində, yəni 15-ci əsrdə bu boyda ağır daşları daşıyıb böyük bir məscidi bu hündür yüksəklikdə bina eləmək, inşa etmək doğrudan da çox ağır bir şeydir. Əl-əxsus da qısa müddətdə, cəmi 7 il ərzində. Və doğrudan da xoş alınan o insanların ki, özlərindən sonra belə böyük İslam üçün və müsəlmanlar üçün iz buraq. İndi də məscid barədə bir tarixi qıssanı nəzərinizə çatdırmaq istəyirəm. Deyilənlərə görə Sultan Süleyman Rahimahullah yuxuda görür ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ona əmr edir ki, bu yerdə, bu torpaqda, yəni bu hündür təpəcikdə, bu minarələrdə, bu formada, bu şəkildə məscid inşa etsin. Və bunu görən Süleyman dərhal yuxudan sevinc və təşviş içində ayılır və xəbər göndərir Memar Sinana. Memar Sinan da devirlərdə öz adını tarixi əsərləri ilə məşhurlaşdırmış bir türk memarı idi. Və o zaman artıq ona əmr edir ki, bu şəkildə məscid tiksin. Və Sinan da gülümsüyür. Və Sultan bundan qəzəblənirdir ki, niyə gülümsüyürsən? Mən səndə ciddi danışıram. Və o zaman Sinan deyir ki, mən də aynən həmin yuxunu görmüşəm və Allah Rasulü sallallahu aleyhi ve sellem sənə bunu tövsiyə edəndə, əmr edəndə mən də sənin arxanda dayanmışdım. Və beləcə artıq başlayıla bu məscidin inşasına 1550-ci ildə başlayıb 1557-ci ildə bitirirlər. Və 7 il çox az bir müddətdir bu boyda böyük möhtəşəm məscidin inşasına, binasına və ən yüksək bir təpəcikdə yerləşir və İstanbulun hər bir tərəfindən müşahidə olunur və beləcə bu böyük möhtəşəm məscidi tikib inşa ediblər. Və bunun 6 minarəsi var. Minarənin birinin adı Cəvahirət minarəsi adlanır. Onu da tarixçəsi ona qayıdır ki, Sultan Təhmasib Fars sultanlarından, şahlarından götürüb daşqaşlar göndərir ki, türklər bunu başaramayacaq, biz də burada bir əlimiz olsun. Və Sultan onu qəbul edir, lakin memara əmr edir ki, onu əzib binövrəyə və yaxud da tikintiyə istifadə eləsinlər. Və deyilənlərə görə həmin o cəvahirət adlanan minarənin içində də həmin o daşqaşları istifadə ediblər. Hətta deyilənlərə görə günəş zaman və yaxud da qurub elən zaman həmin minarədə parıltılar ortaya gəlir. Və beləcə bir çox qıssəsi, hadisələri var. Lakin ən doğrusunu Allah bilir. Yetər ki, Allah Taala müsəlmanlara belə böyük nailiyyətlər nəsib etmişdir. Və Allah Taala daimə müsəlmanlara təqva üzərində tikilən məscidlər nəsib etsin. İndiki görüntülərimiz də məscidin içərisindəndir və baxın, içərdən də çox möhtəşəm görüntüsü var və məscidin sütunları, məscidin qübbəsi, məscidin minarələri də məscidin möhtəşəmliyinə dəlalət edir, bir tarixi əsər olmasına açıq-aşkar dəlalət edir. Baxın, və beləcə bu da İslam tarixində böyük özünə yer almış məscidlərdən biridir. Əl-əxsus da Türkiyə və Osmanlı devrinə dəlalət edən böyük tarixi və mədəni abidələrdən və möhtəşəm məscidlərdən sayılır. Baxın, həmin o Cəvahirət minarəsi deyilən minarə, baxın, bax, bu minarədir. 6 minarədən biri də budur. Bax, beləcə minarələri sizə bir daha göstərim. 4-ü məscidin həyətindən müşahidə olunur, qalan ikisi isə çöl tərəfdədir. Və həqiqətən də xoş bu daşların halına, xoş bu malın, dövlətin halına ki, bu cür xeyirli işlərə sərf olub və özündən sonra illərcə sahibinə savab gətirir. Bu sözün bəlkə də təcrübləndirə bilərsiniz ki, niyə görə xoş o daşların halına? Bəli, hətta daşlar da, əşyalar da, onların da qədəri var, onların da zikri var, hətta onların iradəsi belə vardır. Necə ki, Kəhf surəsində keçir, Musa ilə Xızır əleyhissalamın qissəsində, وَوَجَدُوا جِدَارًا يُرِيدُ أَنْ يَنْقَطَّ Onlar bir asar tapdılar, asar istəyirdi ki, aşsın. Baxın, ayədə Allah Taala buyurmadı ki, asar az qalır daşın, dedi ki, asar istəyirdi ki, aşsın. Demək, bu ayət dəlildir ki, daşların da iradəsi var. Ona görə nəinki insanların, nəinki insanlarının malının, dövlətinin, hətta xoşu əşyaların halına belə Allah üçün istifadə olunur.
və ona görə hər bir müsəlman öz malın, canın və ətrafında olan hər bir şeyi əgər Allaha gerçək şəkildə şükür etmək istəyirsə, bu kimi şeylər üçün sərf etməlidir. Və bu sadəqə cariyələrdən sayılır, yəni davamiyyətli sədəqələrdən. Hətta insan ölüb getdikdən sonra belə nə qədər ki istifadə olunur və eləcə sahibinə savab gətirməkdə davamiyyətli olur. Və Allah Taala'dan istəyirəm ki, bizim bütün ölkəmizə, xalqımıza, millətimizə, cəmaatımıza əmin-amanlıq versin və belə gözəl, möhtəşəm məscidlər nəsib etsin və içində də müsəlmanlar əmin-amanlıq içində Allaha ibadət edib və onun şəninə təriflər desinlər.